Qarabağ müharibəsi zamanı Azərbaycanla sərhəddə xüsusi radar sistemləri və dinləmə stansiyaları quraşdıran İranın əldə etdiyi məlumatları Ermənistanın baş qərargahı ilə paylaşdığı ortaya çıxıb. Türkiyənin Haber 7 telekanalına istinadən məlumat verilir ki, 27 sentyabr 2020-ci ildə Azərbaycanla Ermənistan arasında başlayan Qarabağ müharibəsində İranın Ermənistan rəhbərliyinə ciddi kəşfiyyat dəstəyi verməsi ilə bağlı faktlar üzə çıxıb. Məlumatlara görə, müharibənin ilk günlərindən etibarən İran tərəfi 70-80 nəfərlik xüsusi avadanlıqlarla təchiz edilmiş qrup və texnikanın Qarabağ sərhəddinə yerləşdirib. Cəbrayıldə yerləşən Xudafərin körpüsünə paralel xətt üzərində mövqeylənən İran əskər və texniki mütəxəssisləri, pualar, döyüş təyyarələri və vertolyotların hava hərəkətlərini, Azərbaycan əskərlərinin radio frekanslarını izlədikləri məlum olub. Kanal İrandakı mənbələrinə istinadən Ayaz Girari'də inşa edilmiş xüsusi radar sistemlərini və dinləmə stansiyaları yerləşdirən İran əskərlərinin bu məlumatları Ermənistan baş qərargahı ilə paylaşdığını bildirib. İranlı mənbə sərhəd xəttində inşa edilmiş bazaya uzun müddət heç bir mülki şəxsin buraxılmadığını qeyd edərək, bu yer tamamilə Türk kənd və qəsəbələrindən ibarətdir. Bu səbəbdən İran əskərləri fövqəladə təhlükəsizlik tədbirləri ilə baza ərazisini qoruyurdular deyə qeyd edib. Azərbaycandakı təlimlərdə iştirak etmiş yüksək rütbəli türkiyəli bir hərbçi İranın müharibə zamanı bəzi xüsusi məlumatlar əldə etməyə çalışdığını qeyd edib. Hərbçi İran kəşfiyyatının Azərbaycanın puaları, döyüş təyyarələri və helikopterlərinin yerləşmələri, əməliyyat strategiyaları və taktikaları haqqında məlumat əldə etmək üçün fərqli üsullar tətbiq etdiyini söyləyib.